Mən neçə vaxtdır bir nənəni ictimailəşdirmişdim. 124 yaşı olan nənəm. Adı Baru. Amma yox, Bari. Çox maraqlı addır ki, bu ad hardan gəlib, kim bu adı məhz gətirib ona qoyubdu. Mən məsəl üçün gənc analar var ki, atalar var, övladları dünyaya gəlində. Niyə görə onlara Bari adını qoymurlar? Barbie qoyurlar, Barbie, nə bilim nə. Amma Bari, çox gözəl bir addır. Demək ki, Bari Şami qızı. Bari Şami qızı. Ağdaş rayonunun Haptılı kəndində anadan olub. 1900-cü ildə, hal-hazırda 124 yaşı var. Mən bunu bir dəfə ictimailəşdirmişdim. Təkrar dedim ki, bir də ictimailəşdirim. Bari nənəni, şəklini, fotosunu görürsünüz. Bu nənənin 8 evladı olub. 8. 5-i qız, 3-ü oğlan. Hal-hazırda bunun 30-dan çox nəvəsi, nəticəsi və digərləri də var. Onunla bağlı məlumat verib oğlu, nəvəsi və digərlər ki, həmişə əhvalı ruhəsi yaxşı olub, sağlam olub, öz-özünü idarə edə bilib, indi isə yataq xəstəsidir. Və görəndə ki, o cəmi cümlətəni 227 manat təqaüdə alır. Utandım. Çox utandım. Siyahı tərtib ediblər. Azərbaycanın ən uzun ömürlüləri. Adın yazıblar, barinin. Uzun ömürlü. Və mən, nə bilim, genisi, nə bilim, kimlərin kitabına da 100% bu qadının adı düşüb və düşəcək. Və filmlər çəkilir, nə bilim, verilişlər edirlər. Kimlərsə gedir bu Bari nənə ilə görüşürlər. Bari nənə cəmi cümlətə 327 manat dövlətdən pensiya alır. Əzizlərim, qurban olum sizə, başınıza dönüm. Bizdə Azərbaycanda bir nəfər 124 yaşı var. Onun ikincisi yoxdur. Bu ailəyə, bu qadına, bax, məhz bu barinəni, hansı qayğını göstərmişsən, hörmətli Sahil Babayev, bir islahatlar edin də, bu uzun ömürlərlə bağlı bir islahat keçirin ki, bu 327 manat niyə alır? Qoy alsın 3000 ki, bar nənəni hamı sevsin, nəvəsi də, nəticəsi də, kötücəsi də, iticəsi də ki, nənəmiz var, o ayda 3000 dövlətdən təqaüd alır. Gəl onu qoruya, xəstələnməsin, yatağa düşməsin, dünyasını dəyişməsin, o bizə lazımdır. Azından o puldan onlar da istifadə etsin də, yəni o alacaqlar, qoyacaqlar, pişirəcəklər, onlar da biraz o şəri çıxsınlar ora və bundan başqa. Bu nənənin qayğısına daha gözəl qalsınlar. İynəsin, dərmanın, istirahətin. Axı, niyə görə bu vaxta qədər, bax, bizdə təqaüdlərlə bağlı islahatlar keçirilmir, hə? Ancaq dava qırğında. Bizim Azərbaycanda bir bari nənəmiz var, 124 yaşı var. Niyə? Niyə hörmətli Sahil Babayev? Üzümü sizə tuturam. Bir islahatlar keçirin, uzun ömrlərlə bağlı. Onlar üçün nə etmək lazımdır? 327 manat pensiya təqaüd vermək deyil. Azından qayğısına qalın, istirahətinin, yaşamının, təkimlərinin, dərman, nə, qidalanma. Niyə bunları etmirsiniz? Amma fəxrlə deyirsiniz ki, Azərbaycanda da uzun ömürlər var. Və söhbətlər edirsiniz, siyahıda göstərirsiniz, tərtib edirsiniz, başqa dünya ölkələrinə göstərirsiniz ki, Azərbaycanda da iki nəfər uzun ömürlü var. Gedin, baxın, xaricdə neçə yaşayır? Uzun ömürlər bizdə necə yaşayır? Mən çox xahiş edirəm. Deyirlər, bari nənə xəstədir. Amma çox istəyərdim ki, onun təqaüdü 3000 olsun. Məndən bu qədər. Sarı Səfra Bahadurdan.